Hedefse senin geleceğin. Uğura aparan yolun özüdür. Hayallerine, hedeflerine, uğruna çatmak için gittiğin yolda özünle gurur duymağın için buradayız. Türkiye'den Amerika'ya, Polşa'dan Kanada'ya, İngiltere'den Avustralya'ya dünyanın müxtəlif yerlerinde bakalavr, magistratura, harici dil kurslarında təhsil almaq şansını bizimle elde et. Peşekar komandamızla birgə EduStart seni hayalını qurduğun geleceğe aparır. EduStart'la sesin haricden gelsin. Sabahınız xeyirli, uğurlu olsun, hörmətli və dəyərli tamaşaçılarımız. Bilik saatı başladı. Ekranlara yaxın əyləşin. Xüsusən, xaricdə təhsil almaq istəyənlər, siz daha diqqətli olun. Çünki xaricdə təhsil haqqında danışacaq. Və studiyamızın qonaqları EduStart Təhsil Mərkəzinin mütəxəssisləridir. Gənc mütəxəssislər, xaricdə təhsil üzrə aparıcı mütəxəssis İlahə Şıxverdiva və xaricdə təhsil üzrə aparıcı mütəxəssis Xəzər Rəsulzadə. Bizimlədilər, salamlayıram sizi, xoş gəlmisiniz. Bəli, yəni hər zaman bilirsiniz ki, ölkəmizdə gənclərə çox belə yol açıqdır, gənclərin yolu açıqdır. Xüsusən bacarıqlı, istedadlı gənclərin yolu hər zaman açıqdır. Onlar dediyimiz kimi təhsilli, savadlı, bilikli olduqda qapılar açılır və hər kəs öz yerini tutur. Necə ki, İlahə və Xəzər. Mən niyə adları ilə müraciət elədim? Düşünürəm ki, gənc olduqları üçün mən müraciət eləyə bilirəm. Deməli, İlahə xanım, xaricdə təhsil mərkəzləri çoxdur. Özünüz də bilirsiniz, rəqabət böyükdür. Bir tərəfdən yaxşıdır, amma bir tərəfdən də yəni ehtiyatlı da olmaq lazımdır. Sizi digər şirkətlərdən, xaricdə təhsil şirkətlərindən fərqləndirən cəhət nədir? Öncə sizi və tamaşaçıları salamlayıram və düzgün qeyd edirsiniz ki, Azərbaycanda təhsil şirkətləri çoxdur. Ancaq peşəkar, qanun çərçivəsində fəaliyyət göstərən, yalan vədlər verməyən, vasitəçi olmadan universitetlərlə birbaşa əməkdaşlıq edən təhsil şirkətləri azdır. Biz yalnız əməkdaşlıq etdiyimiz universitetlərə sənəd qəbul edirik. Bizdən əgər əməkdaşlıq etmədiyimiz universitetlər istənildikdə səmimi şəkildə bildiririk ki, biz həmin universitetlərlə çalışmırıq və qəbulumuzu verə bilmərik. Və biz tələbəni müqavilədə qeyd edilən universitet və ixtisasa yerləşdiririk. Sonda istəmədiyi, məcbur qalıb getdiyi heç bir ixtisas və universitetə yerləşdirmirik. Və deyərdim ki, bəlkə də yeganə şirkətdir ki, bizim Ankara və İstanbulda daimi fəaliyyət göstərən fiziki şəkildə ofislərimiz mövcuddur ki, tələbələr Türkiyədə olduqları vaxt 7-24 orayla əlaqə saxlaya bilərlər, bütün problemlərin həllini tapa bilərlər və biz şirkət olaraq tələbənin hər zaman attestat balına və maddi vəziyyətinə xüsusi diqqət yetiririk. Çünki şirkət olaraq tələbəmizin maraqları bizim üçün vacib prinsiplərdən biridir. İlahə xanım çox doğru qeyd etdi. Bir çalışmadığı şirkət, daha doğrusu universitetlərə qəbulu almırsınız hətta, yəni bunu da bildirirsiniz şəffaf şəkildə. Bu çox önəmli məqamdır, çünki bəzi şirkətlər var ki, ola bilər ki, sizə vədlər versin, amma yerinə yetirə bilməsin. Nəyə görə? Çünki birə-bir heç o universitetlərlə çalışmırlar. Bu da bir təhlükədir əslində. Biz buradan tamaşaçılarımızı təbii ki, xəbərdar da etməliyik bundan bağlı. Deməli, növbəti sualım Xəzər bəyədir. Xəzər bəy, yeri gəlmişkən, elə hansı universitetlərlə əməkdaşlıq edirsiniz? Tamam, ilk olaraq dəvət üçün təşəkkür edirəm. Sualınıza gəldikdə isə Türkiyənin bir çox dövlət universitetləri, o cümlədən İstanbul, Ankara və İzmir şəhərlərində yerləşən 50-yə yaxın özəl universitetlərlə əməkdaşlıq edirik. Dövlət universitetləri əsasən Eskişehir, Balıkesir, Bolu, İzmir, Yalova, Ardahan və s. kimi şəhərlərdə yerləşir. Buradan bir məlumat da qeyd etmək istəyirəm ki, bu il şirkət olaraq Azərbaycana bir ilkə imza atırıq. Türkiyənin Bolu Abant İzzət Baysal Dövlət Universitetində qəbul üçün heç bir xidmət haqqı tələb etmirik. Aha. Yetər ki, tələb olunan sənədləri tələbə namizədi bizə təqdim etsin, 3-3 günü ərzində qeyd etdiyim universitetin tələbəsi olsunlar. Gəlin bunu bir daha bu məlumatı, bu informasiyanı bir daha təkrarlayaq. Hansı universitet, hansı şəhər? İlk olaraq qeyd edilən dövlət universitetidir. Bolu şəhərinə yerləşir. Bolu Abant İzzət Baysal Universitetidir. Dövlət universiteti olduğu üçün təhsil haqqısı o qədər də yüksək deyil. Əziz və hörmətli tamaşaçılar, baxın EduStart Təhsil Mərkəzinin mütəxəssisləri qeyd edir ki, Bolu şəhərində
İzzət Baysal. Bəli, Bolu Abant İzzət Baysal Universitetinə. Aha, universitetinə. Deməli, qəbulu tam şəkildə ödənişsiz, yəni xidmət haqqını almadan edirlər. Bəli. Hansı ixtisaslar var? Bax, bu haqda da biraz danışaq mı ki, o universitetə müraciət etmək istəyənlər hansı ixtisasa qəbul ola bilərlər? İxtisaslar barəsində məlumat verim ki, orada İqtisadi İdarə Bilimlər Fakültəsi daxilində iqtisadiyyatdır, biznesdir, maliyyədir, dövlət idarə etmədir, müəllimliklərdir, turizmdir, qastronomi mutfaq sənətləri deyirlər, bir aşbazlıqdır və s. Yəni ixtisaslar kifayət çoxdur. Qədər, kifayət qədər yaxşı ixtisaslar var və hətta genişdir ixtisas sayı. Təxmini illik təhsil haqqı düzdür, dövlət dediniz, aşağı qiymətlər olacaqdır. Amma təxmini nə qədər? İllik təhsil haqqı ixtisasa görə dəyişir, amma minimum qiymətləri 1200 manatdan başlayır 2024-cü il təhsil haqqlarından bəhs edir. Aydındır. Yəni bunu nəyə görə mən belə o qədər ətraflı soruşdum ki, məlumat verin. Çünki indi hal-hazırda bizi ekran qarşısında izləyən gənclərimiz, valideynlər, ailələr varsa, bu sizin şansınız ola bilər. Çünki həm dövlət universitetidir, çünki bilirəm ki, bununla bağlı da çox sizin narahatçılıqlarınız olur. Həm təhsil haqqları o qədər çox yüksək deyil, həm də xidmət haqqı olmadan gəlirsiniz, sənədləri təhvil verirsiniz EduStart-a, EduStart təhsil mərkəzinə, artıq onlar həll edirlər, yəni qəbulu alırlar. Biz növbəti sualımızı təbii ki, ünvanlayacaq İlay xanıma yeri gəlmişkən. Qeydiyyat nə zaman başlayır? Artıq yoxsa başlayıbmı? Qeydiyyatlar artıq aylarda başlayıb və hələ də Türkiyənin bütün dövlət və özəl universitetlərinin qeydiyyatları davam edir və hətta birinci yerləşdirmədə qəbullarımıza, tələbələrimizə vermişik və onu da qeyd edeyim ki, abituriyentlərimiz müraciət etməkdə gecikməsinlər. Çünki istədikləri universitet və ixtisasda təhsil almaq istəyirlərsə, vaxtında qeydiyyatdan keçməlidirlər. Keçən illərə baxanda bu il artıq ixtisaslar üçün yerlər 2-3 dəfə azaldılıb. Yəni müraciət tarixi bitməmişdən yerlər bitə bilər. Keyfiyyətli universitetdə istədikləri ixtisaslarda təhsil almaq üçün indidən müraciət etsinlər. Bəli, vaxt itirmirik. Aylar öncə artıq başlayıb qəbul. Vaxt o qədər sürətlə gedir ki, hələ-hələ yay ayları ümumiyyətlə, yay bir girdi, bir də gördün çıxdı, ona görə sona saxlamırıq. Nəyə görə sona saxlamırıq? İlahi xanım, yəqin ki, razılaşarsınız ki, daha tez müraciət etdikdə daha da yaxşı universitetlərə və daha da yaxşı vakant yerlər mövcud olur. Ona görə bunu nəzərə alın. Və ümumiyyətlə, qəbulla bağlı biz danışdıq, amma qəbulda burada bir neçə şərt var, bilirəm ki, Türkiyə universitetlərinə, Xəzər bəy. Atistatla qəbul var, imtihanla qəbul var. Biz gəlin atistatla qəbuldan danışaq, amma atistatla qəbulda atistat balı önəmlidirmi və nə kimi önəmi var? Atistat balı əlbəttə önəmlidir, bu il daha da mühüm kəsbidir. Məsələn, atistat balı ixtisasa və universitetə görə tələbləri yəni dəyişir. Yüksək atistat balı tələb olunan ixtisaslar var ki, hansı ki bunlar tibbdir, diş həkimliyidir, əczaçılıqdır, hüquqdur və mühəndisliklərdir. Biz ümumiyyətlə tələbə namizədləri konsultasiya edərkən əməkdaşlarımız onun ilk olaraq atistat balını soruşub, ondan sonra da universitet və ixtisas təklif edirik. Amma təəssüflər olsun ki, bugünkü gündə bəzi təhsil mərkəzləri tələbənin gələcəkdə həmin ixtisasa universitetə yerləşməyəcəyini bilərəkdən onunla müqavilə bağlayırlar universitetdə. Amma atistat balı o ixtisas universitetə çatmaq üçün sonuçta həmin universitet ixtisasa yerləşə bilmir və tələbə namizədə başqa bir ixtisas universitet təklif olunur. Zaman və seçim olmadığı üçün də vaxt olaraq atıram, məsələn, avqustun sonu sentyabr ayıdır, zaman seçim yoxdur, tələbə məcbur olub həmin universitetə və həmin ixtisası seçir. Buna görə abituriyentlərin valideynlərinə, abituriyentlərə, təhsil mərkəzlərini seçərkən diqqətli olmalarını, müqaviləyə imza atarkən oxuyub sonra imza atmalarını məsləhət görürəm. Ümumiyyətlə, hər bir işdə, hörmətli tamaşaçılar, tək bu məsələdə deyil. İstənilən bir işdə, banka mı getdiniz, ümumiyyətlə, hər hansısa bir müəssisəyə getdiniz, bir iş görəcəksiniz. Çalışın hər şeyi qanuni, legal sənədlər üzərində edəsiniz, amma o sənədləri də oxumadan bütün bəndlər oxunsun. Hətta özünüzdə belə analiz edirsiniz, baxırsınız, bu bənd nə mənaya gətirir, hətta soruşa da bilərsiniz. Artıq ondan sonra da müqaviləyə imza atırsınız. O zaman siz qeyd etdiniz ki, gecikdirirlər, ala bilmirlər və ondan sonra da gec olur, məcbur başqa universitetə yönlənir. Belə bir sual ünvanlayım sizə. Qəbul neçə müddətə alınır? Bunu tamaşaçı bilsin. Qəbul müddəti universitetlərə bağlıdır. Çünki hər universitetin başvuru təqvimi olur.
Bizdə, məsələn, əməkdaşlıq etdiyimiz universitetlərdən 3 iş günü ərzində dövlət universitetlərindən qəbul ola bilirik. Özəl universitetlərdən isə 24 saat ərzində də qəbul ala biləcəyimiz universitetlər var. Hə, aydındır. Deməli, burada bir müəyyən bir vaxt yoxdur ki, bunu tamaşaçı. Amma istənilən halda burada bir şübhəli məqam olduqda, çox gecikdikdə qəbulun alınması, təbii ki, gəlib artıq yenidən müraciət etmək lazımdır ki, bəs nə oldu, qəbul niyə alınmadı? Ən azından vaxtında tərpənəsiz ki, vaxtında, yəni belə deyək də, hərəkətə keçəsiz ki, uşağınız sentyabr ayına qədər qalmasın, yəni sonra vakant yerlər olmayacaq. Biz deməli bəzi məsələlərə toxunduq, amma İlahə xanım, bütün bu proses necə baş verir? Sizə necə müraciət etməlidirlər? Hansı sənədlərlə gəlməlidirlər və siz artıq ondan sonra sizin üzərinizə düşən işlər nələrdir? Bu haqda danışın zəhmət olmasa. İlk öncə tələbə ya onlayn şəkildə zəng və yaxud video zəng vasitəsilə və yaxud özü valideynlərinə, yaxınları ilə ofisimizə yaxınlaşır. İlk öncə seçim baş verir. Biz onlara universitet və ixtisasları təqdim eləyirik. Seçim başa çatandan sonra tələbə ilə rəsmi və hüquqi müqavilə imzalayırıq və sənədlərini təhvil alırıq. Daha sonra həmin sənədlər türk dilinə tərcümə və təsdiq olunur notarial qaydada universitetə göndərilir. Qəbul gəldikdə tələbə məlumatlandırılır və digər proseslər qaydasına salınır. Avqust ayında, sentyabr ayında artıq tələbələr yola düşür, getdikləri şəhərdə də qarşılanırlar, digər prosedurlar da öz qaydasında yerinə salınacaq. Aha, yeri gəlmişkən, Xəzər bəy, bəs bizim oğlan abituriyentlərimizin qəbulu prosesində bu hərbi quluqdan möhlət alınmalıdır. Bu proses nə zamandan yəni baş verməlidir ki, gecikməsinlər o sənəd almaq üçün? Hərbi mükəlləfiyyətli yəni olan tələbələr üçün yəni iyul çağırışları olur, bir də oktyabr çağırışları olur. Əsas məsələ iyul çağırışlarının üzərinə qurulub ki, onlar iyul ayı ərzində tələbə qəbul olduğu universitetdən sənədi təqdim etməlidir. Yəni biz şirkət olaraq tələbənin konsultasiya zamanı onun iyul çağırışlarını müraciət qəbul sənədi tez çıxan universitetlərə yönləndiririk ki, onlardan qəbulu tez alaq və hərbi xidmətdən möhlət hüququnu ala bilsin. Amma oktyabr çağırışlarında belə bir problem olmur. Sadəcə hərbi xidmətdən möhlətlə bağlı bu bir dəyişiklik olub ki, hərbi qəbul olduqdan sonra tələbənin qəbul sənədi Türkiyədə apostil olunub Azərbaycana gəlməlidir və burada notariusda tərcümə təsdiq olunaraq hərbi komissarlığa təqdim edilməlidir. Yeri gəlmişkən burada mən qiyabi təhsillə bağlı bir məlumatı çatdırmaq istəyirəm ki, hansı ki bunu qiyabi təhsil adı altında adlandırırlar, amma Türkiyədə qiyabi təhsil forması yoxdur. Bu təhsil forması distantdır. Təəssüflər olsun ki, distant təhsil diplomları hal-hazırda ölkəmizdə tanınmamaqdadır. Niyə görə tanınmır? Təhsil Nazirliyinin müvafiq təlimatı vardır. Əgər bir azərbaycanlı tələbə xaricdə istər qiyabi, istər distant təhsil alırsa, təhsil aldığı universitetdə minimum 4 ay əyani şəkildə dərslərdə iştirak etməlidir. Əgər bu müddət 1 ay uz olarsa, diplomlar tanınmayacaqdır. Lakin xeyli sayda azərbaycanlı xaricdə qiyabi və distant təhsil alır. Onlar üçün, yəni özəl şirkətlərdə iş başvurusudur, vəzifə artımı üçün keçərli olur bir diplomlar. Çünki şirkətlər tələbənin müraciət edən namizədin diplomunu tanınması deyil, onun şəxsi və işgüzar keyfiyyətlərini üstün tuturlar. Aydındır. Deməli, Xəzər bəy, diplomların tanınması məsələsinə toxunduq. Diplomların tanınması məsələsini əslində izah etdi ki, bir tək distant və qiyabi. Amma digər tərəfdən əyani təhsil alan istər özəl, istər dövlət olmuşdur. Aha. Fərq etmir. Hər ikisini diplomları ölkəmizdə tanınır və əyani təhsildə möhlət hüququ da verilir. Yəni, burada universitetin belə deyək, özəldirmi, dövlətdirmi, heç bir əhəmiyyət daşımır bu diplom təsdiqlənməsi məsələsində. Deməli, İlahə xanım, siz tək bakalavr pilləsində bildiyim qədər qəbul həyata keçirmişsiniz. Həm magistratura, həm doktorantura. O proses də mi eyni bakalavr kimi gedir, yoxsa necə, fərqlidir mi? Bəli, o da imtahansız şəkildə baş verir. Necə ki, tələbələrimiz bakalavr dərəcəsini attestatla qəbul olurlarsa, eləcə də heç bir imtahanda iştirak etmədən həm magistraturaya, həm də doktoranturaya qəbul ola bilərlər. Və biz magistratura pilləsi üzrə İstanbul Universiteti, Eskişehir, Anadolu, Balıkesir, Gümüşhane kimi dövlət universitetləri ilə, doktorantura pilləsi üzrə isə Çankırı Karatekin, Bursa Teknik Dövlət Universitetləri ilə çalışırıq. Həmçinin bunlarla yanaşı 50-yə yaxın özəl universitetlərə də magistratura və doktorantura pilləsi üzrə qəbul verə bilirik. Aydındır. Yəni, bakalavr, magistratura, bir də doktorantura pillələrinə qəbulu da həyata keçirir EduStart təhsil mərkəzi. Xəzər bəy, ümumiyyətlə xidmətlərinizə daha nələr daxildir? Bir tək qəbul mu alırsınız universitetlərdən, yoxsa başqa xidmətləriniz də var?
Xidmətlərimiz çoxdur, onları sayım mən sizə. İlkin olaraq tələbə namizədə ödənişsiz konsultasiya təklif edirik. Seçimini etdikdən sonra müvafiq sənədlər var, onların tərcümə, notarial təsdiqidir. Atestata deyiklik sənədinin alınması deyitim müşavirliyində, qəbul olduğu şəhərdə qarşılamadı, yerləşdirmədi, universitetə qeydiyyatın aparılmasıdır. İstər tələbə kiraya mənzil, yataxana istəyərsə hər ikisinin təşkilini edirik biz tələbələr üçün. Sığorta, oturum, yaşam icazəsinin alınmasıdır, təhsil haqqının universitetə köçürülməsidir. Tələbə Türkiyəyə gedə bilmirsə, əgər onun etibarnamə ilə qeydiyyatını həyata keçiririk və az öncə danışdığım hərbi mükəlləfiyyəti olan tələbə namizədləri üçün komissarlığa təqdim olunan həmin o sənədi də hazır apostil şəkildə biz ölkəmizə çatdırıq, tələbə namizədlərinə təqdim edirik. Bu məsələni bir də xatırladaq. Deməli, bizim abituriyentlərimiz, oğlan abituriyentlərimiz qəbul alırsa bir şirkət, deməli, Xəzər bəy qeyd edir ki, o qəbul Türkiyədə bir də möhürlənməlidir, apostil deyilən bir möhürlə möhürlənir. Bir də Azərbaycana gəlməlidir, təqdim olunmalıdır. Yox, sonra notarius tərcümə təsdiq olunur Azərbaycan dilinə, sonra komissarlığa təqdim olunur. Bax, bu prosedurlar düzgün yerinə yetirilməzsə nə olacaq? Yerinə yetirilməzsə təbii ki, hərbi komissarlıq məlumat verir, hərbi mükəlləfiyyət olan tələbə ölkədən çıxış edə bilmir. Yəni, havalimanda onu saxlayırlar, yəni təhsilini edə bilmir. Yəni, xidmətlərimizi mən saydım, bir tələbə əgər bizə müraciət edirsə, biz tələbəni başdan sonuna qədər bütün xidmətlərimizi onlara göstəririk və onların bütün işləri həll olur. Və buradan da onlara səslənirəm, əgər bu işləmlərlə özünüz deyil, biz xidmətlərimizdən istifadə edə yararlanmaq istəyirsinizsə, istədiyiniz ixtisasa, universitetə 100% zəmanətlə qəbul olmaq istəyirsinizsə, biz onların yolunu gözləyirik. Bir də sənədləri də təkrarlayaq, hansı sənədlərdən ilkin olaraq gəlsinlər? İlkin olaraq atestat, apostilli olmalıdır. Əgər tələbə 11-də oxuyur atestatı almırsa, 11-ci sinifdə oxumağına dair arayış alır. Transkript, 9-10-11-ci sinifin qiymətləri cədvəldir transkript. Sonra xarici pasport, əgər yoxdursa şəxsiyyət vəsiqəsi də olar. Foto şəkil 4.5-in 6 ölçüdə, arxası ax fonda olmalıdır. Atestat sənədi bu ildən apostil olmalıdır. Niyə görə? Eğitim müşavirliyinə deklik sənədi alınır. Çünki deklik sənədi alınması üçün artıq müşavirlik apostilli atestat tələb edir. Və əlavə deklik üçün 18 yaşına çatmayan şəxslər üçün əlavə sənəd də artıq müşavirlik istəyib bu ildən. Nədir bu? Hər iki valideyn tələbiyə Türkiyədə oxumasına dair razılıq ərizəsi verməlidir və şəxsiyyət vəsiqələrinin kopyasını və yaxud da valideyn özü yaxınlaşırsa əsrləri ilə yaxınlaşmalıdır. Yəni, əlavə bu iki sənət də artıq tələb olunur. Bəli. Siz müraciət etdikdə EduStart təhsil şirkətinə, xaricdə təhsil şirkətinə, onlar sizə təbii ki, bir daha bu sənədlər haqqında məlumat verib, hansı sənədləri gətirməlisiniz, hansı sənədlər tələb olunur, bu haqda məlumat verəcəklər, narahat olmayın, çünki indi bilirəm, efir vasitəsilə düzdür, Xəzər bəy məlumat verdi, amma unutdunuzsa, əgər qaçırdınızsa, yeri gəlmişkən verilişlərimizi əgər izləyə bilmirsinizsə, bir müddətdən sonra, efirdən sonra YouTube kanalımıza yerləşdirilir. Xəzər Media YouTube kanalından izləyə bilərsiniz təkrarını. Nəyə görə bunu xatırladıram? Oradan yenə də məlumatları əldə edə bilərsiniz. İlahə xanım, Türkiyədə təbii ki, təhsil almaq istəyənlər, ümumiyyətlə, xaricdə təhsil almaq istəyənlərin sayı çoxdur, amma hər kəsin büdcəsinə uyğun olmaya bilir bəzən və ya bəziləri elə düşünür ki, uyğun deyil büdcəmizə. Burada yaşam xərcləri var, təhsil haqları var. Gəlin, biraz bu mövzuya da toxunaq. Görək, mümkündürmü? Yəni, hər kəs gedib təhsil ala bilərmi? Ümumiyyətlə, bu yaşam xərcləri, maddi mövzular tələbə və valideynləri və düz deyirəm, tələbə namizədlərini çaşdıran, narahat qoyan mövzulardan biridir. Onu qeyd edeyim əvvəlcə ki, TL-nin, tütün lirəsinin inflyasiya etməsi səbəbilə artıq 400-500 manatlıq ixtisaslarda yoxdur və Türkiyə düşündüyümüz qədər də ucuz deyil. Ümumiyyətlə, bu ucuz baha biraz nisbi ifadədir, hamıya görə dəyişə bilər bu. Ancaq onu deyim ki, şirkətlər bəzən çox rahatladırlar valideyni ki, çox ucuzdur, rahat olacaq və s. elə deyil. Ona görə büdcəni nəzərə almaq lazımdır və əvvəlcədən tələbə valideynə demək lazımdır ki, bu şəhərdə qiymətlər bu şəkildə olacaq. Misal üçün, İstanbul, Ankara, İzmir kimi böyük şəhərlərdə, həmçinin turistik şəhərlərdə qiymətlər daha yüksək olur digər şəhərlərə nisbətən. Ortalama aylıq yaşam xərc 800 min manat arası dəyişir. Təbii ki, bura yataxana xərcləri də aiddir. Daha kənar şəhərlərdə isə 600-800 manat civarında olacaq. Burada yenə yataxana xərcləri və ümumi xərclər daxildir. Və tələbə təbii ki, orada istəyinə uyğun olaraq yataxana və kirayə mənzildə yaşaya bilər. Bu yataxana və kirayə mənzilinin təşkili də bizim şirkətimiz tərəfindən həyata keçiriləcək. Çox gözəl rayonlardan çox qısaca, necə müraciət edə bilərlər? Bizim həm onlayn, həm səsli, həm də video görüntülü konsultasiyalarımız olur. İlkin müraciət
müraciəti bizə WhatsApp-dan sənədləri göndərə bilərlər və sonra isə istəsələr post vasitəsilə və yaxud özləri sənədləri ofisimizə gətirə bilərlər. Təşəkkür edirəm gəldiyiniz üçün. Hörmətli tamaşaçılar, Edustar Təhsil Mərkəzinin mütəxəssisləri İlahə Şıxverdiyeva və Xəzər Rəsulzadə studiyamızın qonaqları idi. Qısa fasilədən sonra efirimiz davam edəcək. Əziz dostlar, attestatınız havada qalmasın. Edustar təhsil mərkəzinə gəl, sadəcə attestatla. İmtahan vermədən gələcəyin həkimi, mühəndisi, müəllimi, biznes adamı, turizm mütəxəssisi və vəkili ol. Edustar hər il yüzlərlə tələbənin xəyallarını və hədəflərini birləşdirən körpüdür. Türkiyənin Eskişəhər Anadolu, Bolu Abant İzzət Baycal, Yalova, Balıkəsir, Tokat Qazi Osman Paşa, Alanya Alaaddin Keykubad və s. universitetlərinə qəbul başlayıb. Gəlin birlikdə uğurlara imza atar. EduStart səni xəyalını qurduğun gələcəyə aparır. Beynəlxalq təhsil mərkəzi sizə Türkiyə, Rusiya, Ukrayna, Almanya, Polşa və s. demək olar ki, bütün Avropa ölkələrində yalnız attestatla, imtahansız və yüksək keyfiyyətli təhsil imkanı təqdim edir. Abituriyentlərin düzgün ixtisas seçimi üçün Azərbaycana ilk dəfə ixtisas dəyərləndirmə testi gətirdik. Heç bir ilkin ödəniş etmədən təhsil arzularınıza çatmaq üçün ilk addımınızı atın. Valideynlərinizin maddi yükünü azaltmaq üçün Kapital Bankla əməkdaşlıq edərək sizə kreditlə təhsil almaq imkanı təqdim edirik. Tələbələrimizin təhlükəsizliyini təmin etmək məqsədi ilə Paşa Sığorta ilə əməkdaşlıq edərək hər bir tələbəmizi həyat sığortası ilə təmin edirik. Tələbələrimizi əməkdaşlıq etdiyimiz öndə gedən şirkətlərdə təcrübə proqramlarına cəlb edərək onların praktik inkişafına dəstək oluruq. Müvəffəqiyyət göstərən tələbələrimizi xüsusi təqaüd proqramları ilə mükafatlandırırıq. Beynəlxalq təhsil mərkəzinə müraciət edərək gələcəyinizə uğurla addımlayın. Əlaqə üçün bizə müraciət edin. Bilik saatı davam edir. Attestatla təhsildən danışacağıq. Hörmətli, dəyərli valideynlər, çox diqqətli olun. Sizi çox narahat edən mövzudur. Attestatla təhsil qanunidirmi? Attestatla təhsil aldıqda, məsəl üçün, Türkiyə və Avropa ölkələrində diplomlar tanınacaqmı? Hansı universitetlərdə attestatla qəbul var? Bu universitetlər nə qədər güvənilirdir? Bütün bu haqda bizə tam dəqiq məlumatları, hətta belə deyim, məlumatları bizə verəcək. Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri, təhsil üzrə ekspert Ramal Şəmşədli. Ramal müəllim, xoş gördük sizi, salamlayırıq sizi studiyamızda. Bəli, bu aylarda bu mövzular bilirsiniz ki, bir çox ailələri, kimin evindəki abituriyent, şagird, hazırlaşan, bu il qəbul olan, hətta imtihan verib qəbul nəticələrindən biraz da belə narazı qalanlar varsa, indi aktual məsələ hər kəsin evində budur bilirəm. Gəlin, birbaşa elə attestatla təhsildən başlayaq. Attestatla təhsil nədir, qanunidirmi, nə kimi üstünlüklər verir və mənfi cəhəti varmı nədirsə bu attestatla təhsilin? Çox sağ olun, Vəfa xanım, mən də biz izləyən bütün tamaşaçılarımıza salamlayıram. Hər kəsin günü uğurlu olsun deyirəm. Attestatla təhsil beynəlxalq bir proqramdır. Yəni, sadəcə Azərbaycanlı tələbələrin gedib qardaş ölkə Türkiyə və yaxud da ki, Avropa ölkələrində təhsil almağı deyil. Eyni zamanda həmin ölkə vətəndaşlarında bizim ölkəmizdə təhsil almağı deməkdir. Misal üçün, bizim 400, 600, 700, 500 balla daxil olduğumuz universitetlər var ki, bütün ixtisaslar üzrə. Orada bilirsiniz ki, Pakistandan, Hindistandan, Afrika ölkələrindən, Türkiyədən, Rusiyadan, bir çox ölkələrdən həmin universitetdə təhsil alan əcnəbi tələbələr var. Onlar necə bizim ölkəmizdə təhsil alırlar? Dövlət imtahan mərkəzinin keçirdiyi imtahan nəticəsi ilə təhsil alırlar? Yoxsa öz ölkələrində bitirdikləri orta məktəbin nəticələrlə təhsil alırlar? Təbii ki, öz ölkələrində bitirdikləri orta məktəbin nəticələrlə bizim ölkəmizdə təhsil ala bilirlər. Eyni qaydada da bizim ölkə vətəndaşları gedib həmin xarici ölkələrdə təhsil ala bilirlər. Attestatla təhsil beynəlxalq bir proqramdır ki və önəmi o qədər önəmlidir ki, bugün dünyada təhsildə ən üstün olan ölkələrdən nəzərə alsaq ki, İsveçrə, Finlandiya, təhsil sisteminə baxsaq, tələbələrin qəbul sisteminə baxsaq, hətta onlar nəinki xarici vətəndaşları attestatına qəbul etmək, hətta öz vətəndaşlarını bilə 11-ci sinif, 12-ci sinifi bitirdik, onlarda bilirsiniz də, orta məktəb 12 illik olduğuna görə, 12-ci sinifi bitirdikdən sonra əllərinə bu attestat alırlar, sonra universitetə daxil olurlar, imtahansız. Çünki nəyə görə? O 12 il bu şagird oxuyub da, onun nəticəsində müəyyənləşdirilər ixtisası, universitetə daxil olurlar. Hətta bizim ölkəmizdə belə, məsələn, var Gürcüstan vətəndaşı ola bilər, Türkiyə vətəndaşı ola bilər, fərqli ölkənin vətəndaşı ola bilər
o ölkənin vətəndaşıdır, amma bizim ölkəmizdə orta məktəbi bitirib, bizim ölkədən atestatı alıbsa belə, onlar dahi bizim ölkəmizdə sadəcə imtihansız universitetlərə daxil ola bilir. Yəni ona görə bunu bizi izləyən tamaşaçıların diqqətinə çatdırmaq istəyirəm ki, burada qanunsuz heç bir şey yoxdur. Hər şey tam qanunudur, diplomlar Azərbaycanda tam olaraq tanınır. Valideynlərimizin narahatçılığı olur ki, atestatla gedib oxuduğumuzda diplom tanınmayacaq, diplomun üzərinə atestat söz yazılacaq. Mən hər dəfə efirdən bunu göstərirəm. Vəfa xanım, gördüyünüz kimi bu atestatla illər əvvəl daxil olan tələbəmizin diplomudur. Burada tələbənin ad soyadı, universiteti, ixtisası bitirdiyi il qeyd olunub. Diplom beynəlxalq olduğuna görə diplomun aşağı hissəsində ingilis dilində məlumatlar qeyd olunub. Bu diplomun apostilidir və bu da təhsildə keyfiyyət və təminat agentliyi tərəfindən həmin diplomun tanınma şəhadətnaməsidir. Tam qanunlu bir şəkildə. Yəni bu qanunsuz bir şey olsa, biz bunu Xəzər TV imkan verməz ki, biz bunu burada 10 milyonlara təbliğ edirik. Təbii ki. Yəni ona görə valideynlərimizin bununla bağlı narahatçılığı olmasın. Mütləq şəkildə rahat olsunlar, bilsinlər ki, bu tam qanuni bir proqramdır, dövlət tərəfindən tanınır. Və hərbi çağırış üçün də bütün övladlarımıza möhlət hüququ verilir. Ramal müəllim, mən çox xahiş edirəm, bu diplomu da mənə verəsiniz, atestat diplomu mənə verin. Deməli, mən sualı belə ünvanlayacağım. Bu məsələyə aydınlıq gətirdik. Atestatla təhsil tam şəkildə qanunidir, beynəlxalq bir proqram çərçivəsində bu həyata keçirilir. Tək bizim ölkəmizdə deyil, Azərbaycanından kənarda da digər ölkələrdə bu proqramı, bu qanunu qəbul ediblər. Bu bir mənalı şəkildə belədir. Mən artıq istəmirəm ki, Azərbaycan valideyni, Azərbaycan vətəndaşı bu məsələdən xəbərsiz olsun. Artıq bizim veriliş də elə bunun üçün lazımdır ki, siz bəzi məsələlərdən xəbərdar olasınız. Təhsillə bağlı təbii ki, hər verilişin öz formatı var. Bu diplom Elmar Həsənli İnön Universitetindən alıb və bu atestatla qəbul olub. Sözü nəyə gətirmək istəyirəm? İnön Universiteti necə bir universitetdir? Dövlət universitetidir. Və yaxşı bir universitetdir və beynəlxalq bir universitetdir. Beynəlxalq bir universitetdir. Bəli. Və hansı fakültələr, hansı ixtisaslar var orada? Bütün tibb fakültəsindən tutmuş bütün fakültələr var. İnön Universiteti sadəcə atestatla mı qəbul proqramını həyata keçirdir? Xeyr, eyni zamanda YÖS, SAT, ACT, Dövlət İmtihan Mərkəzinin keçirdiyi imtihan nəticəsilə, yəni bütün proqramla, sadəcə İnön Universiteti deyil, Türkiyədə bütün universitetlər bu proqramlarla tələbə qəbulunu həyata keçirir. Baxın, bu məsələyə niyə toxunuram bu dərəcədə, yəni bu belə göstərərək? Çünki deyirsiniz ki, belə bir şayələr var, bilməyənlərə də digər yanlış bilənlər yanlış informasiya ötürür, deyir ki, atestatla elə belə universitetlər qəbul edir, heç belə statusu olmayan, təsdiq olunmur diplomu. Xeyr, İnönü Universiteti dövlət universitetidir, beynəlxalq universitetidir. Beynəlxalq universitet olmağı o deməkdir ki, bunun diplomu bütün, hətta digər ölkələrdə qəbul olunur. Hətta bax, bunu da sizə deyim və orada bütün fakültələr var. Ona görə heç də narahat olmayın. Bir tək bilirsiniz nədən narahat olun? Şirkəti düz seçin. Şirkətdən narahat olun ki, birdən gedərik, bizə yanlış məlumat verərlər, pulu alarlar, istədiyimiz universitetə qəbul keçirtməzlər, necə ümumiyyətlə keçirtməzlər. Onun üçün nə etmək lazımdır, amma bəli, valideynlərimiz çox diqqətli olmalıdır. Bugün bilirsiniz ki, artıq mövsümü şirkətlər çox ortaya çıxıb. Valideynlərimiz mütləq dərəcədə inanmalıdırlar ki, Türkiyənin heç bir dövlət universiteti heç bir şirkətlə müqaviləsi yoxdur. Aha. Yəni, valideynlərimiz universitetə görə aldanıb gedib sənədlərini şirkətə təqdim eləyib, problem yaşamasın. Özəl universitetlərlə özəl şirkətlərin müqavilələri ola bilər. Amma heç bir dövlət universiteti, heç bir şirkəti ixtiyar verməyib ki, mən sənlə müqavilə bağlayıram, mənə tələbə göndər. Onsuz da ki, bu universitetlər hər kəsə açıqdır. Yəni, valideynlərin şirkətləri ödədiyi xidmət haqqı universitetə qəbul olmaq üçün ödədiyi məbləğ deyil. Göstərilən xidmətə görə ödənilən məbləğdir. Yəni, onun universitetə sənədləşmə işləmləridir, müraciətidir, qəbul gələndə təsdiqlənməsi və təhsil haqqının ödənməsidir, sonra getdiyi şəhərdə yataxananın təşkil olunmasıdır, tələbə getdiyində orada qarşılanması, yataxana yerləşdirilməsi və daimi nəzarətdir. Bunlar xidmətdir. Xidmət göstərildiyinə görə, təbii ki, şirkətdə xidmət haqqı alır. Amma valideyn elə başa düşməsin, mən şirkət məndən 1000 manat aldı, mən 1000 manat verdim, övladımı universitetə düzəltdim. Nə bilim nə, belə şeylər qətiyyən fikirləşməsin. Bu beynəlxalq bir proqramdır, tam qanunudur və hər kəs üçün də şamil olunub. Bəli. Ramal müəllim, digər məsələlər, deməli sizin bu tələbələri qəbul aldıqdan sonra onların ora yerləşdirilməsi, bir də belə bir məsələ də var, onu da tez sualımı verim ki, siz elə bir dəfəlik cavab verəsiniz.
bəzən qəbul alınır, bir il, iki il tələbə oxuyur Türkiyədə və ya xarici Avropa ölkələrində fərqi yoxdur. Sonra müəyyən həyat şərtləri ola bilər, ailə ilə bağlı ola bilər, müəyyən ölkəsinə qayıtmaq istəyə bilər. Elə uşaqlarımız var ki, darıxır, gəlmək istəyir. O zaman nə edirsiniz? Köməklik edə bilirsinizmi? Bəli, bilirsiniz ki, illərlə transfer var. Yəni, xarici ölkələrdən öz universitetlərimizdə tələbələrin köçürülmə proqramı bu tam şəffaf bir şəkildə həyata keçirilir. İldə bir dəfə baş tutur bu. İstər tələbələrimiz Türkiyədə təhsil alsın, istər bu Avropa ölkələrində fərqi yoxdur. Hansı ölkədə olursa olsun, həmin universitet Azərbaycanda tanınırsa diplomu, o universitetdə təhsil alan tələbələr köçürülmə proqramında iştirak edə bilərlər. Əgər köçürülmə qaydaları, şərtlər uyğundursa, təbii ki, Azərbaycanda transfer olunurlar. Yox, şərtlər qaydalar uyğun deyilsə, olunmur. Ona görə belə bir proqram da var, valideynlərimiz onu bilsin. Hə, bu o demək deyil ki, hər transferə müraciət edən bütün tələbələr Azərbaycandakı universitetlərə köçürüləcək. Yenə altını xəttləyərək deyirəm ki, orada müəyyən kriteriyalar var ki, qaydalar var, o onlar tamamlanmalıdır. Tələbənin Azərbaycanda topladığı bal, orada oxuduğu universitet və buradakı orada oxuduğu ixtisas və buradakı qarşılıqlı olan ixtisası, orada dərsləri keçib uğurludumu, bunların hamısına diqqət olunur. Onlar təbii ki, tamamlandıqdan sonra Azərbaycanda onlar da təhsillərini davam etdirə bilərlər. Davam etdirə bilərlər. Bir də xidmətlərinizə bir tək belə deyək də sənədlər, sənədləşmə, qəbulun alınması mı daxildir xidmətlərinizə, yoxsa tam olaraq nələr daxildir, onu bir daha... Beynəlxalq təhsil mərkəzi bilirsiniz ki, digər şirkətlərdən fərqi ondan ibarətdir ki, Azərbaycanda bir ilik olaraq Kapital Bankla anlaşması var ki, kreditlə təhsil təşkil edir tələbələr üçün. Eyni zamanda göndərdiyimiz bütün tələbələrimizin həyatını sığortalayırıq, paşa həyatına müqaviləmiz var. Və plus 50 tələbəyə bizim təqaüd proqramımız var və eyni zamanda bizim vasitəmizdən təhsil alıb gələn tələbələrimizin hər biri Azərbaycanda işlə təmin olunur. Bu necə baş verir? Biz göndərdiyimiz tələbələrimiz il boyu bütün onların dərs prosesindən tutmuş sosial aktivitəsinə qədər hər şeyini izləyirik. Bizim xüsusi nümayəndələrimiz var orada. Tələbələrimizlə biz əlaqəni heç vaxtı kəsmirik. Tələbələrimizin oxuduğu ixtisaslar üzrə istər Türkiyədə, istər Azərbaycanda onları biz yay tətillərində təcrübə proqramlarına cəlb edirik. Və təcrübə proqramları nəticəsində də onlar sertifikat əldə edirlər və müəyyən o sahədə təcrübələr yaranır. Və universiteti bitirib gəldikdən sonra da istəsələr həmin şirkətdə, istəsələr də fərqli şirkətlərdə o sahələr üzrə çalışa bilərlər. Bunlar çox önəmlidir. Yəni biz sadəcə tələbəmiz sənədləşmiş işləmlərini yerinə yetirdik, qarşıladıq, universitetdə yerləşdirdik, bundan sonra əlaqəmiz kəsilir, belə bir şey yoxdur. Bilirsiniz ki, biz məzunlarımızı çıxardırıq bura, illərlə 3-cü kurs tələbələrimiz var, 4-cü kurs tələbələrimiz var və onlar hər şeyi özləri etiraf edirlər. Hətta yaxşı təhsil alan, təhsilini yaxşı başa vuran məzunları belə Beynəlxalq Təhsil Mərkəzi İşlə belə çalışır ki, təmin etsin öz şirkətində mi və ya əməkdaşlıq etdiyi şirkətlərdə. Onsuz da biz bunu vurğuluyuruq hər zaman ki, təqaüd də verir, yəni 50 tələbiyə təqaüd də var, yaxşı oxuyan, təbii ki, yaxşı. Ümumiyyətlə, nə isə bir, türklər deyir, ödül, yəni bir nə isə əldə etmək üçün əmək verməlisən, əziyyət çəkməlisən. Təbii ki, təqaüdü də ən yaxşısı almalıdır, hər şeyin ən yaxşısı. Çünki əməksiz yaxşı şey əldə etmək mümkün deyil, əmək vermək lazımdır. Davam eləyək, Ramal müəllim. Deməli, bütün bu məsələləri yerinə yetirirsiniz, yerləşdirirsiniz, ondan sonra nəzarət edirsiniz. Amma bir də Türkiyədə deyirlər ki, çox bahadır hər şey, bahalaşma gedib, yaşamaq çətindir, universitetlərin qiyməti. İndi sizdən də bir eşidək görək, belədir mi? O söhbətlər də var və eyni zamanda Türkiyə qəbul olmaq asandır, oxumaq çətindir məsələləri var. Birinci növbədə onu qeyd edeyim ki, valideynlərimiz fikirləşməsin ki, mənim övladım burada az bal toplayıb gedib qardaş ölkə Türkiyədə necə təhsil alacaq. Öncəliklə onun haqqında məlumat vermək istəyirəm ki, Beynəlxalq Təhsil Mərkəzi yenə bir ilik olaraq ixtisas dəyərləndirmə testini həyata keçirdir. Belə ki, bizə müraciət edən bütün abituriyentlər öncəliklə o testdən keçirlər. O testdə fizika, kimya, biologiya, riyaziyyat belə bir suallar deyil. Sadəcə günlük həyatımızda qarşılaşacağımız olaylar var ki, onlara tələbə şagirdlərimizin reaksiyasıdır. Onun nəticəsində də bizim mərkəzin psixoloqları müəyyənləşdirir ki,
bu gəncin nəyə gücü çatır, nəyə qabiliyyəti var və hansı ixtisas üzrə təhsil almalıdır. Ola bilər ki, övladımızın riyaziyyat və fizika marağı yoxdur, amma humanitar yönlü tərəfi daha yaxşı inkişaf edib. Biz bu səfər humanitar yönümlü ixtisaslar seçirik. Və yaxud da ki, əksinə. Humanitar yönü zəifdir, riyaziyyata marağı var, biz bu səfər əksinə fərqli ixtisas seçirik. O zaman belə bir sual yarandı məndə. İndi hal-hazırda birinci tur başa çatıb. Elə uşaqlar var ki, ikinci qrupa verib, yaxşı nəticə yoxdur, ya üçüncü qrupa verib. Bu qruplar üzrə ki, nəticələr var. Sizə müraciət etdikdə, siz onu fərqli istiqamətə yönləndirə bilirsinizmi və bəli, nə dərəcədə uğurlu alına bilər bəli, bu? Bəli, burada məsələn, abituriyent dördüncü qrupa iş veribsə, birinci qrup üzrə təhsil almaq istəyirsə, yenə ala bilir. Və yaxud da ikiyə iş verib, üçüncü qrup ixtisas üzrə seçilir. Heç bir fərqi yoxdur. Yəni, buradakı imtihanın heç bir fərqi yoxdur. İstənilən ixtisas seçilə bilər. Onda bir problem görsənmir. Və ən əsası, ixtisas seçim. Məsələn, ola bilər bizim övladımızın idman bacarığı var, idmanı sevir, amma oxumağa marağı yoxdur. Biz bu səfər onu istiqamətləndiririk. Bədən tərbiyyə fakültəsi var, fövqəladə hallar var, gömrük idarəçiliyi var ki, bunlar rahat bir ixtisasdır, oxuması da rahatdır və illik təhsilatlarda 700 manatdır. Yəni, illik təhsilatlarda yarı-yarı ödənilir. Yarısı birinci semestr, yarısı ikinci semestr. Yaşam xərcinə gəlib çıxdıqda isə hər bir valideynin büdcəsinə görə universitet və şəhərlər mövcuddur. Misal üçün, Qaradəniz bölgəsində tələbələrimiz orada təhsil alsa, dövlət universitetlərindən söhbət gedir. Aylıq orada 250 ilə 350 manat aralığında övladlarını oxuda bilərlər. Orada məsələn, həm dövlət yataqxanası var, həm özəl yataqxana var. Dövlət yataqxanasının aylıq ödənişi 50 manatdan 100 manat aralığındadır, yemək də daxil. Özəl yataqxanalarda isə aylıq ödəniş 250 manatdan 350 manat aralığında təşkil olunur. Yenə buna da səhər axşam yeməyi daxildir, internet, su, bütün kamlalar, hər şey daxil və daimi tələbələr orada nəzarətdə olur. Eyni zamanda tələbələrimiz istəsə, oxuya-oxuya işləyə də bilir. Part-time işlər də mövcuddur. Yəni, demək istəyirəm odur ki, yəni hər büdcəyə uyğun. Valideynlərimiz ondan qorxmasınlar. Çünki inan ki, biz elə valideynlər gəlir. Baxırsan ki, hər il övladı üçün hazırlığa, nə bilir, məşğələlərə bir çox pulqar xərcləyirlər. Axırda gəlir, övladı üçün 350-400 manat göndərmək məsələsində gələndə deyir ki, bu çoxdur. Yəni, biz artıq 11-ci sinifə qədər övladımızı gətirmişik. Bununla bağlı bir xəyallar qurmuşuq, bunun gələcəyi çox önəmlidir. Ona görə bizim təbii ki, Azərbaycan valideynlərimiz çox zəhmət keçdi və hər biri istəyir ki, övladı ali təhsil olsun. Onlar boğazından kəsirlər, amma övladına verirlər ki, təhsil olsun. Belə düşünən valideynlərimiz çox azdır ki, mənim pulum çatmayacaq, övladımı oxutmayım. Bizə müraciət edən valideynlərin əksəriyyəti nə deyir? Nə olursa olsun, mənim övladım gedib təhsil almalıdır. Biz elə valideynlər alqışlayırıq, onlara da hər zaman dəstək veririk. Bizim vasitəmizlə, yəni yüzlərlə təqaüd alan tələbələrimiz var. Hətta orada iş təşkillədiyimiz, oxuya-oxuya işləyən başarılı bizim nə qədər tələbələrimiz var. Mənim özüm belə orada oxuya-oxuya işləmişəm. Mən də Türkiyədə təhsil almışam, bilirsiniz. Bunun işləməyin onunla əlaqəsi yoxdur. Mənim pulum çatmır övladımı göndərməyə və deyəcəklər ki, bu kasıbdır, ona görə işləyir. Xeyr. İnanın ki, məsələn, Avropada inkişaf etmiş ölkələrə baxdığımızda görürük ki, nəinki orada universitet tələbələr, hətta orta məktəb şagirdləri belə çalışmalıdır. Yəni, bu çox önəmlidir. Tələbə özünü tanıyır, artıq özü pul qazanmağı bilir, qazandığı pulun qədrini bilir, valideynin qədrini bilir, bir cəmiyyətlə, insanlarla mənfi müsbət tanış olur və bunda artıq bir necə deyim, cəmiyyətdə duruş forması əmələ gəlir ki, bu necə durmalıdır, ayaq üstündə necə, pulu necə qazanmalıdır, bunların hamısı önəmlidir. Bu həyata adaptasiya deməkdir. İşləmək, gənc yaşlarda işləmək, gənc yaşlarda çalışmaq, bu bir də alışqanlığa girir. Necə ki, zərərli vərdişlər var, inşallah ki, hər kəs, bütün uşaqlar bu vərdişlərdən uzaq olsunlar. Yaxşı vərdişlər, çalışmaq da bir vərdişdir. Uzun müddət çalışmayan insan artıq sonra çalışa bilmir, çünki vərdiş eləmir. Bax, yemək bişirmək də belədir. Yemək bişirməyəndə uzun müddət bu vərdişlər bütün itir gedir. Ona görə uşaqlarınızı kiçik yaşlardan zəhmətkeş böyüdün. İndi yenə ki, məziz valideynlər, siz çalışmışsınız, çox gözəl. İndən sonra universitetə qəbul olandan sonra part-time, yəni yarı hissə, günün yarı hissəsini oxuyacaq. Yarı hissəsində zəhmət çəksin, çalışsın, öz həyatını keçindirsin. Təbii ki, siz də dəstək verəcəksiniz. Mütləq lazımdır. Bir də bu düşüncələrdən uzaq olaq, çətindir, o həyatda asantı heç nə yoxdur, hər şey çətindir, amma hər şey çətinliklə əldə olunur. Siz mütəxəssisə, Beynəlxalq Təhsil Mərkəzinin mütəxəssislərinə etibar etsəniz, onlar sizə hətta bu çətin situasiyalarda, məsəl üçün, büdcəniz azdırsa, o büdcəyə uyğun universitet, şəhər, hətta şəhər də önəmlidir, eləmi, Ramal müəllim? Şəhər də önəmlidir. Məsələn,
ixtisaslar üzrə də. Yəni valideyn var deyir ki, mənim övladım məsələn böyük şəhərdə olmasın, sakit bir yer olsun, nəzarət olsun. Hansı şəhərlərin adını çəkə bilərsiniz? Yəni biz burada şəhər adını çəkmək istəmirik. Niyə? Çünki elə alqı oluşur ki, biz həmin universitetlə partnyorluq eləyirik. Ona görə bu valideynlərə də bunu biz tövsiyə eləmirik. Amma təbii ki, biz valideynlərimiz bizə müraciət eləyəndə biz məsələn nə deyirik? Ankara ətraflı şəhərlərə baxırıq. Məsələn, paytaxt istəmirsə deyir, paytaxt istəmirəm, amma paytaxta yaxın şəhərlər istəyirik. Biz onda baxırıq ki, sistemdə hansı universitetlər məsələn attestatla qəbul həyata keçirilir. Biz həmin universitetlərə təqdim edirik və onu da qeyd edelim ki, bizim yönləndirdiyimiz universitetlərin hər birinə valideynlərimiz məsələn Elm və Təhsil Nazirimizin saytında diplomu tanınan və tanınmayan universitetlər siyasi qeyd olunub. Oradan göstəririk, baxırıq ki, hə, tam olaraq qanunu tanınır. Hansı sənədlərlə müraciət eləyə bilərlər? Bilirsiniz ki, attestatlar alınmayıb. 11 sinifi bitirdiklərinə dair arayış, qiymət cədvəli, şəxsiyyət vəsiqəsi və şəkil. Bu 4 sənədlə müraciət eləyərək qəbullarını həyata keçirdə bilərlər. Bəli, qorxularınızı aşırıq, əziz valideynlər. Bütün gözəlliklər insanın qorxularının o tərəfindədir. Qorxmursunuz. Beynəlxalq təhsil mərkəzinə dediyi Ramal müəllim sənədləri ilə müraciət edirsiniz. Ünvanları Əhməd Rəcəbli küçəsi 189. Bax, gördüyünüz bütün bu nömrələrə zəng edərək yolu da izah edəcəklər, hər bir şeyi sizə izah edəcəklər. Bir daha xatırladım ki, studiyamızın qonağı Beynəlxalq Təhsil Mərkəzinin təsisçisi, rəhbəri və təhsil üzrə ekspert Ramal Şəmşədli idi. Qısa fasilədən sonra proqramımız davam edəcək. Mən Sevil Babayeva. Dəfə kurslarında hazırlaşaraq buraxılış imtihanından 300 bal topladım. Bu nəticəmə görə valideynlər və müəllimlərimə təşəkkür edirəm. Əziz 8, 9, 10 və 11-ci sinif şagirdləri, sizləri də zəfər kurslarında ali məktəblərə hazırlığa dəvət edirəm. Hörmətli tamaşaçılarımız, efirimiz davam edir və bilik saatının növbəti saatında biz nələrdən danışacaq. Bilirsiniz ki, uzun illər studiyamızda Zəfər Tədris Mərkəzi qonaq olub. Təbii ki, ənənəni pozmuruq. Bu ildə Zəfər kursları bizimlədir. Biz onlara elə müraciət edirik, Zəfər kursları. Deməli, qonaqlarımız kimdir? Zəfər Təhsil Şirkətlər Qrupunun İdarə Heyətinin sədri Arzu Yusifova və Zəfər Tədris Mərkəzinin təbii ki, hər il olduğu kimi bu ildə çox yüksək bal toplayan abituriyenti var. Kimdir? 663 bal toplayıb Fidan Paşayeva. Hoş gördük sizi yenidən Arzu xanım və hər zaman olduğu kimi yüksək bal toplayan abituriyentinizlə. Deməli, gəlin belə deyək, düzdür, sizi tanıyanlar tanıyır, çox uzun illərdir fəaliyyət göstərsiniz. Amma yeni bizim gənc ailələrimiz var ki, onlar da artıq uşaqlarını kursa yazdırmaq istəyirlər. Artıq 9-cu sinifə gəlib, 8-ci sinifə gəlib. Onlar bəlkə də sizi tanımırlar, tanışlıq edək. Belə deyim, Vəfə xanım, yenə də verilişimiz uğurlu olsun. Hər il kimi yenə də o dediyiniz kimi gənc ailələr və yaxud da illər boyu təhsillə məşğul olan insanlar həmişə elə bil bu aylar gələndə bu verilişi gözləyirik və bu veriliş gəldi. Biz də bugün bu verilişdə qonağıq. Hər birimiz üçün uğurlu olsun. Belə deyim, Zəfər kursları olaraq bilirsiniz ki, 16 ildir ki, fəaliyyət göstəririk. Bəli. Və bu fəaliyyətimiz dövründə nələr etmişik bunu artıq xalqımız da bilir, valideynlərimiz də bilir, hər kəs bilir. Və qısaca bir şey deyim ki, biz təhsilin bir üçün bütün sahələri ilə məşğuluq. İstər məktəbə qədər hazırlıq, istər ibtidai sinif, ayrı-ayrı dillər üzrə hazırlıq, fərdi, abituriyent hazırlığı, olimpiada hazırlığı bu il bizdə çox böyük bir vüsət aldı. Yəni bundan məşğul oluruq və belə düşünürəm ki, bizim haqqımızda məlumatları artıq, belə deyək, universitetlərdə təhsil alan tələbələrimiz yox. Artıq 16 ildən söhbət gedirsə, deməli, müxtəlif məsələlərdə çalışan həkimlərimiz, müəllimlərimiz, mühəndislərimiz və bütün peşə sahiblərimiz, bizim göstəricilərimiz, bizim haqqımızda məlumat verən insanlardır. Artıq biz yox, onlar bizi tanıdır və buna görə də hər kəsə öz minnətdarlığımı bildirirəm. Çox gözəl, həqiqətən qürur vericidir bir şirkətin, bir sənin, ümumiyyətlə bir insanın həyatda kiməsə faydalı olması, kimin üçün isə işıq yolu olması bu çox gözəl bir şeydir. Təhsil də bu
Təhsil işıq yoludur. Mən düşünürəm ki, işıqlı gələcəyə aparan yoldur, hətta belə deyərdim. Bu ilki nəticələrinizdən razısınız mı? Təbii ki, mən düşünürəm ki, Fidan buradadırsa, razısınız. Amma ümumi olaraq necədir vəziyyət? Razıyıq, yenə deyirəm, Vəfa xanım, bu veriliş mənim üçün birisi çox doğmadır. Bura gələndə eləyirəm ki, gündəli iş yerimə gedirəm. Belə deyim, bu ilki nəticələrimiz də çox uğurlu oldu. Və birinci abituriyentlərimizdən qabaq bir şeylə tanışlıq eləmək istəyirəm. Bu il bizdə olimpiada, beynəlxalq olimpiyadalara hazırlıq çox böyük vüsət aldı. Yəni bunu səhifəmizdə də görüblər. Biz hətta orada olimpiada şagirdlərini, qızıl medalçıları tərtib eləmək üçün böyük bir hər dəfə yer tuturduq. Orada onları valideynləri ilə, müəllimləri ilə birlikdə təbrik edirdik. Təsəllüyün ki, beynəlxalq olimpiyadalarda bu il bizim 51 uşağımız medalçı oldu. Nə gözəl. Əziz valideynlər, sonra şikayət eləməyin ki, uşaqlarımız evdə dəcəllik eləyir, bilmirik niyə, uşağın əlindən bilmirik. Uşaqları aparın, olimpiyadalara hazırlaşdırın. Uşaqlar həqiqətən gələcəyə bu cür hazır olacaqlar, bu cür formalaşacaqlar. Deməli, Zəfər Təhsil Şirkətlər Qrupunda artıq olimpiyadalara hazırlıq da var və deyirlər ki, artıq 51 tələbə. Təsəllüyün ki, bu 51 şagirdin 26-sı qızıl medalçı oldu. Ay maşallah, nə gözəl. Onların içində nə gözəl xəbərlərlə gəlibsiz Arzu xanım. 26 qızıl, 11 gümüş və yerdə qalan bürünc medallarımız oldu. Və hər dəfə o uşaqları gördükcə inanın, sadəcə olaraq fəxr hissindən başqa heç nə duya bilmirsən. İnanın, hər şeyi unudursan, həyatda nə var, nə yox. Onları ki, bax bizim gələcəyimizdir. Deməli gələcəyimiz möhkəmdir. Abituriyentlərimizə gəlincə, belə deyim, buraxılış imtahanlarında 11-ci siniflər üzrə 85 nəfər, 9-cu siniflər üzrə isə 96 nəfər abituriyentimiz 200-dən yuxarı bal topladı. Çox gözəl, çox gözəl nəticələrdir. Və 300 balımız da oldu. Yəni 11-ci sinif buraxılış imtahanında Respublika birincimiz 300 balımızı da topladı. Bunu da gördük. Buraxılış imtahanında 300 bal. Buraxılış imtahanında 11-ci sinif şagirdimiz 300 bal toplayaraq Respublika birincisi oldu ki, bu da bizim üçün ən böyük fəxrlərdən biridir. Yerdə qalan sonra 600-lərimiz ki, artıq bir nümayəndəmiz buradadır. Mən sizi təbrik edirəm. Çox sağ olun, sizi, Zəfər Təhsil Şirkətlər Qrupunun bütün heyətini, rəhbərliyini ki, siz bu cür əzmlə çalışırsınız, bu yoldan bir dəqiqə olsun belə, yəni çıxmadınız. Yolunuzu necə tutdunuz, elə də gedirsiniz. Bəli. Və hər zamanda canlı şahidlər, canlı nümunələr. Belə də Fidan. Fidan həm çox gözəldir, maşallah, maşallah, göz dəyməsin. Həm çox ağıllıdır, çünki görürük ki, o da neçə il çalışdın Fidan? Yəni çalışmısan da təbii ki, hazırlaşmısan Zəfər kurslarında. İki ildə Zəfər kurslarında, xidmətin yanında hazırlaşıram. Ay, mənim yerlimdir Fidan. Deməli, Zəfər kurslarının Xırdalan filialına sən hazırlaşdın 2 il. Və 663 bal. Xırdalan sakinləri şəhərə gəlməyin, onsuz da yollar tıxacdır. Öz evinizə yaxın, Zəfər kursları sizə şərait yaradıb və görün, güclü müəllimlər. Yəni, fərq etmir də. Vəfa xanım, belə bir şey deyim, artıq bunu hamı bilir. Bunu hamı bilir ki, biz də imtahandan keçmək, bütün, biz bu il Allah qoysa 9 filialla başlayırıq, filiallarımızın sayı da artıb. Bütün filiallara seçilən müəllimlər eyni bir nöqtədən, eyni bir imtahan birinci mərhələ, ikinci mərhələ açıq dərs, üçüncü mərhələ psixoloji söhbət və biz uyğun olaraq müəllimləri göndəririk. Yəni, elə bir şey yoxdur, kimsə desin mən Xırdalan, kimsə bir masa, harada nə imkan var, harada hansı ixtisasa ehtiyac var, oraya müəllimlərimizi yönləndiririk. Təbii ki, bunun da sübutu Fidan, çox üzr istəyirəm, mən Arzu xanıma yenə keçid aldım, Arzu xanımı çoxdan da görmürəm, ona görə onunla söhbətləşmək, amma təbii ki, bax, daha çox sənin diqqətini, daha çox sənin rahatçılıq verən Zəfər kurslarında nə oldu ki, sən yaxşı hazırlaşa bildin? O yaxşı idi ki, məsələn, orada istədiyiniz problemi deyirsiniz, yəni sizin üçün həll edirlər. Məsələn, elə olur ki, məsələn, uşaq müəllimi dilini başa düşmür bəzən. Olur da, yəni, pis müəllim və yaxud da pis şagird yoxdur, bir-birini başa düşmürlər bəzən. Onu sən kursa bildirirsən və onlar sənin üçün başqa müəllim tapırlar. Ya, müəllimi dəyişirlər. Və dərsi başa düşməyədikdə müəllimin özünə də müraciət edirsiniz, yəqin ki. Hə, müraciət edirik və dərsi bəlkə də bir elə olur ki, 2-3 dəfə izah olunur. Bir dərs 2-3 dəfə izah olunur. Mən bu sualı niyə verirəm, Arzu xanım? Çox vaxt uşaqlar ondan şikayət edir ki, müəllim dərsi izah elədi, mən başa düşə bilmədim. Utandım deyə bilmədim. Ya bir də dedim, müəllim yəni biraz belə çox da istəkli olmadı. Amma görürsünüz, Zəfər kurslarında bir neçə dəfə belə bu təkrarlanır. Mən deməli söhbətimizi davam etdirəcəm. Amma xatırlatmaq istəyirəm ki, bugünə özəl olaraq Zəfər kursları bu mövsüm ilk dəfə efirimizdədir.
Ona görə bugünə özəl 5 fən üzrə qeydiyyatdan keçən abituriyentlərə 25% güzəşt olunacaq. Hələ üstəlik 25 manat təqaüd də veriləcək. Bir az açıqlayaq bunu, Arzu xanım. Deməli, Vəfə xanım, siz bilirsiniz ki, biz həmişə kampaniyalarımızı eləyirik. Və belə deyim, o kampaniyaları eləyəndə sanki bir ruhən özü, necə deyim, rahat hiss eləyirsən. Mənəvi sanki bir rahatlama gəlir. Və hətta biz gözləyirik həmin günü axşama. Qeydiyyatdan keçənlərin sayı çox olanda belə fikirlərsən, gör neçə ailəyə bugün nəsə eləyə bildim. Sevinç bəxşələrdir. Bəli, sevinç bəxşələrdir. Çünki bizim yolumuz elə bir yoldur ki, bu təhsil, gələcəyimizin bünövrəsi. Bu elədiyimiz hər bir kampaniya gələcəyimiz üçün bir yatırımdır. Dövlətimiz üçün, ölkəmiz üçün yatırımdır. Yəni, ucuzluğumuz bir şey yoxdur. Yəni, bugün fikirləşir ki, hansısa bir abituriyent, hansısa bir ailə nəyə görəsə evladını yazdırmağa çətinlik çəkirsə, indi bundan istifadə edə biləcək. Və bizim iyun ayının axırına qədər onsuz da 30% endirim kampaniyamız var. İyunun sonuna qədər sonuna davam qədər 30% edir. İndi Arzu xanım, burada belə bir məsələ oldu. İyunun sonuna qədər 30% endirim kampaniyanız var. Amma bugünə özəl də 25 əlavə olmadı. Sizin verilişə özəl, yox, 30%-i bugünü saxlayırıq. Bugün qeydiyyatdan saat 7-yə qədər istənilən filialımızdan keçən abituriyent 25% endirim və üstə gəl 25 AZ-in təqaüd. Bu ayrıca özəl kampaniyadır. Bəli, özəl bugünə məxsus, bu verilişə məxsus olan bir kampaniyadır. İyunun axırına qədər də bugünkü kampaniyadan, yəni 25% endirim, 25 AZ-in təqaüddən istifadə eləyər, Allah qoysa il başa vuracaqlar. Yəni tələsin, bu kampaniya bugünə özəldir, düzdür, 30% endirim kampaniyaları davam edir iyun ayının sonuna qədər, amma bugünə özəl, bax, məhz bizim verilişə görə, bilik saatına görə, bugün axşam saatlarına qədər qeydiyyatdan keçsəniz, zəfər kurslarında 5 fən üzrə qeydiyyatdan keçən abituriyentlərə 25% güzəşt olunacaq, hələ azmış kimi əlavə 25 AZ-in də təqaüd veriləcək. Siz 25 manatı az pul bilməyin, o pulla uşaqlar özünə kitab, dəftər, qələm də ala bilər, yol pulu da edə bilər və ya ürək istəyən bir şey də ala bilər. Çox təşəkkür edirik sizə. Çox sağ olun. Fidan, belə deyək, artıq gözəl bal toplamısan, 633 bal. Buradan bizi izləyən, növbəti illər üçün hazırlaşmaq istəyən abituriyentlərə məsləhətin nədir? Sənin taktikan necə oldu, müəllimlərdən necə qulaq astın, neçə saat məşğul oldun, onlar səndən nələri tələb elədilər? Buyur. Mən birinci demək istəyirdim ki, yüksək bal almaq üçün ən birinci həyatda məqsədin olmalıdır. Məsələn, insan aylarla dərs oxuyur, sıxılır, ürək sıxılır, daha oxumaq istəmir, amma gələcək həyatını, məsələn, universitetini düşünürsən və motivasiyan artır. Başlayırsan dərs oxumağa, yəni həvəsin artır. Məsələn, mən səhər saat 5-dən, elə günlər o ki, səhər saat 5-dən ona kimi bütün dərslərimi bitirdim, hətta artıq alması ilə. Əlavə çox çalışırdım, yəni yüksək bal almaq üçün sən əlavə çox işləməlisən, təkrarlarını çox eləməlisən. Hansı ixtisası seçmək istəyirsən? Gələcəkdə səni hansı ixtisasda görəcək? Kimya mühəndisliyini istəyirəm. Kimya mühəndisliyi, nə gözəl. Amma mən alqışlayıram Fidanı. Fidan, dediyim kimi, həqiqətən sən çox ağıllı qızsan. Baxın, məqsəd var imiş deyə, məqsəd uğrunda çalışmaq daha da, belə deyə də, həvəslənir insan. Amma sadəcə həmən hazırlaşıram, burada can sıxıcılıq ola bilər, elədirmi? Bəli. Siz bu motivasiyanı verirsinizmi? Deyirsinizmi ki, sizin məqsədiniz nədir? Bəli, bizə belə deyə, abituriyentlər müraciətləyir, artıq dərslər başlayır və dərslər başladıqca ilk günlər, hamısı abituriyentdir, hamı oxumaq istəyir. Amma artıq yavaş-yavaş müəllimlər kimin universitetə daxil olub, yalnız bu məqsəd üçün gəldiyini və yaxud da kimin fidan kimi, yox, mən yüksək bal toplayıb, bu ixtisasa yiyələnməliyəm, bunu artıq biz seçə bilirik. Və bu abituriyentlərin valideynləri və uşaqlarla birlikdə ayrı-ayrı həm müəllimlərimiz, həm kursun rəhbərliyi, hər bir filan rəhbərliyi, müdür mavini, hər biri məşğul olur. Amma açın deyək, bunun içərisindən müəyyən qrup uşaq seçirsən ki, doğrudan da bunlar artıq belə fikirləşirlər. Məqsəd yönlüdür. Onsuz da mən tələbiyəm. Yəni, bunlar bunu qarant eləyiblər, girəcəklə, daxil olacaqlar. Artıq burada məqsəd istədiyim yerə qəbul olmaq. Amma istədiyim yerə və hətta qarşısına fidan kimi mən bu balı toplamalıyam. Onun uğrunda mübarizə aparan uşaqlar var. Və biz bunlarla ayrılıqda söhbətləyib, doğrudan da bu məqsədə çatmaq çətin deyil. Bütün günü oxumağa da ehtiyac yoxdur. Sadəcə olaraq düzgün proqramlaşmış qaydada dərs oxuyacaq. İstirahət eləyəcən, konsertə də gedəcən, yoldaşlarınla görüşəcən də və amma əsas qoyduğum məqsəd
o bala çatmaq hədəf. Amma pillə, baxın, pillə. Bal var ha, bal. Bala çatmaq niyə lazımdır, bilirsinizmi, əziz gənclərimiz? O ixtisasa qəbul olmaq üçün burada rəqabət onun uğrunda gedir. Yoxsa mən 600 bal topladım, 500. Burada fərq odur ki, o ixtisas üzrə ballar bilirik ki, yüksəkdir, ona görə. Bəs Fidan, ona belə bir sual verim. Niyə məhz kimya mühəndisliyi? Nədir məqsəd? Məqsədin nədir? Gələcəkdə yəni nə kimi belə də faydan toxunacaq? Bu şeylər haqqında da düşünübsən də təbii ki. Aha, düşünmüşəm. Belə deyim, məsələn, birinci qrup çox vaxt oğlanlar seçəcək bir ixtisasdır. Xüsusilə kimya mühəndisliyi, nefqaz mühəndisliyi. Aha. Bunlar hamısı oğlanlar seçəcəkdir. Bəzən mən birinci qrupu seçəndə mənə deyirlər ki, sən niyə seçmirsən onu? Yəni, sıfır göstərmək istəyirsən ki, yəni, biz də güclüyük. Yəni, birinci qrupa bir tək oğlanlar deyil, həm də bunun özü də bir məqsəddə əslində. Yəni, yüksək oğlanların çoxu demək olar ki, qızlardır, çoxusu. Yəni, və çoxusunun da necə deyim, birinci qrup ixtisasını mühəndisliyə, memarlığa yönəlməsi də çox yaxşı bir şeydir. Təbii ki, yaxşıdır. Ümumiyyətlə, Arzu xanım, gəl ki, razılaşarsınız. Cəmiyyətdə qadın xoşbəxtdirsə, o cəmiyyət ümumiyyətlə xoşbəxtdir. Cəmiyyətdə qadın güclüdürsə, o cəmiyyət güclüdür. Belədir mi? Belədir, Vəfa xanım. Adaca bir evimizə baxaq, ailəmizdə. Bir ailədə ana, belə deyim, bugün xoş əhval-ruhiyyədədirsə, necə deyərlər, onun o pişirdiyi yeməyi də xoşluğuna pişirir, uşaqlarını da ailəsinə. Həmin ailənin üzü həmin günü gülür, hansısa birə. Amma hansı günsə hər kəsin müəyyən bir proses olur. Ana, belə deyim, kefsizdirsə, yenə də işini görür. Və ananı kədərləndiriblərsə, sözünə baxmayıblarsa. İnanın, o bütün, hamı tutaq ki, işdən evladında, yoldaşında, hamı gülə-gülə gəlibsə də, amma içəri girəndə elə bilir, bütün aura pozulur. Aha. Hamı olsa, ona görə də deyirik ki, bəli, biz xoşbəxtik, ana olduğumuz üçün xoşbəxtik, belə deyim, ailədə doğrudan da bizim rolumuz böyük. Və belə gənclərimiz, belə xanımlarımız olduğu üçün bizim qızlarımız sübut elədi ki, onlar üçün heç bir çətin ixtisas yoxdur, onlar üçün heç bir çətinlik yoxdur, onlar hər şeyə qadirdirlər. Bugün bizim qızlarımız, qadınlarımız bütün sənətdə var və bununla da biz fəxr edirik. Bəli, bütün rəhbər vəzifələrimizdə də var gözəl xanımlarımız və qadınlar zərif ola bilər. Amma zəif deyirlər. Fidan bunu. Fidan o qədər zərifdir. Bir dənə Fidanın zəhmət olmasa yaxından göstərin. O qədər gözəl, zərif, amma bir o qədər də güclü. Baxın, bəli, rəqabətə girib deyib, birinci qrupa nəyə görə oğlanlar, qızlar da girə bilər. O sahələri qızlar da seçə bilər. Əhsən sənə, alqışlayıram səni kimi gənclərimizi. Arzu xanım, hansı filiallarınız var? Hansı ərazilərdə? Xırdalanı bildiyi Xırdalan sakinləri filial var, narahat olun. Bəli, onda bu belə başlasa, Xırdalanda filialımız var. Aha. Fidan xanım da onun bir nümayəndəsidir. Aha. Gəldi o tərəfdən Masazırda. Ay, Xırdalanla Masazır çox önəmlidir. Masazırda, belə deyim, çox rahat bir yerdə, yolun kənarında, özə tamamilə şəraiti olan və belə deyim, ötən ildə o filialımızdan universitetə daxil olmayanımız olmayıb. Yəni, bütün abituriyentlərimiz, bəli, tələbədirlər. Gəldik bizim ən böyük filiallarımızdan biri, inşaatçılar filialımız var. Aha. İllərdə öz sözünü deyib, öz abituriyentləri ilə. İlk orada yaranıbsınız, deyəsiniz? Yox, ilk Biləcərdə. Biləcərdə. İlk yarandığımız, aha, filialımız Biləcəri. Respublika birincimiz, bu 300 bal topyan Sevil xanım Biləcəri filialımızın abituriyentidir. Yenə də oradan o 700 balımız da olmuşdu bizim həmin filialdan. Bu ildə buraxılış imtihanlarında 300 balımız oldu. Gəldi Nərmanov filialı mərkəzdə, metro yaxınlığında. Ən əsas odur ki, bizim bütün filiallarımız demək olar ki, metro ətrafındadır. Ki, bu uşaqlar üçün sərbəst bir çıxış olsun. Gəldi Bakıxanov filialına, Agün City Ticaret Mərkəzində hər bir şəraiti ilə yeri yerində. Ən böyük filiallarımızdan biri Neftçilər filialı, o da öz sözünü demiş, artıq abituriyentləri universitetlərdə, bəli. Deyəsən. Və bu ildən biz Nizamidə bir filialımızı açdıq, Nizami Molda, metro ilə bir dəqiqəlik arası, bəli, təsəllüyən komfort bütün şəraiti ilə, yəni gedənlər görə bilər, bütün şəraiti ilə bir... Qeydiyyat nə zamandan başlayır? Başlayıb, qeydiyyatımız başlayıb, bir də Sumqayıt əhalisi, illər idi ki, bizə Sumqayıtda niyə zəfər kursu yoxdur, niyə yoxdur, bu yüldən artıq bizim başlayıb fəaliyyətə, Sumqayıtda da filialımız açıldı. Nə gözəl, yeni... Və 9 filialla başlayacaq yeni tədrisimizə.
Bəli. Yeni yeniliklərlə, tam gücünüzlə başlayırsınız. Artıq qeydiyyat başlayıb Zəfər kurslarında, Zəfər tədris mərkəzində. Bir daha xatırladıram ki, iyun ayının sonuna qədər Zəfər kurslarında onsuz da 30% endirim kampaniyası var. Amma bu günə özəl olaraq, xüsusən bilik saatına özəl bir kampaniya var. 5 fən üzrə qeydiyyatdan keçənlərə 25% deməli endirim olunacaq abituriyent hazırlığına, təbii ki, bəli, abituriyent hazırlığına. Əlavə olaraq da qeydiyyatdan keçənlərə 25 azın təqaüd, 25 manat təqaüd veriləcək, hər ay veriləcək. Bəli, ilin sonuna qədər, bəli, bugünkü kampaniya öz hökmünü göstərir. Məncə tələsməlisiniz. Bax, gördüyünüz nömrəni hal-hazırda ekranda görürsünüz, mən də xatırladım. 051-232-47-66. Nömrə ilə zəng eləyərəm qeydiyyatdan keçənlərə. Zəng eləyə bilib, istənilən yaxınlaşır, bu gün elə filiala da yaxınlaşır, hər kəs işlədir saat 10-dan 7-yə qədər. Bəli. Bütün heyəti ilə, bizim yayımız, qışımız yoxdur. Yoxdur, çalışırsınız. Bəli, hal işlədir. Hava istidir, amma buna baxmayaraq telefonla da deyir ki, qeydiyyatdan keçə bilərsiniz. Mütləq zəng edin və ya yaxınlaşın. Filiallar çoxdur, Nərimanov, sonra neftçilər, hətta Sumqayıt, neftçilər, hər yerdə var. Masa Zır, Xırdalan, Nizami də yenisi açıldı. Bəli, Nizami, inşaatçılar, müraciət edin. Hardan keçsəniz bu özəl kampaniya davam edəcək. Vaxtımız deyəsən sona çatdı. Arzu xanım, təşəkkür edirəm gəldiyiniz üçün. Bir daha xatırladıram, Zəfər Təhsil Şirkətlər Qrupunun idarə heyətinin sədri Arzu Yusifova və Zəfər kurslarının yüksək bal toplayan, 663 bal toplayan abituriyenti Fidan Paşayeva studiyamızın qonaqlarıydı. Belə, bugünlük bu qədər. Yenidən görüşərik, sağ olun.